Şamaxı rayonunun Şərədil kəndində şəhid Nazim Hacıyevin doğum günü qeyd olunub. Şəhidin ailə üzvləri, yaxınları, dostları və kənd sakinləri ilk olaraq şəhid Nazim Hacıyevin məzarını ziyarət edib, xatirəsini dərin ehtiramla yad edib, məzarı önünə gül dəstələri qoyublar. Anım mərasiminin iştirakçıları Nazim Hacıyevin həyat yolundan danışıb. Vətənimizin azadlığı uğrunda canlarını qurban verən şəhidlərimizin əbədi ehtirama layiq olduqlarını qeyd ediblər. Qeyd edək ki, Nazim Hacıyev 1995-ci il dekabrın 16-sında Şamaxı rayonunun Şərədil kəndində anadan olub. Şərədil kənd tam orta məktəbində təhsil alıb. Nazim Hacıyev 2014-cü ildə müddətli həqiqi hərbi xidmətə çağırılıb. 2014-2015-ci illərdə Azərbaycan Silahlı Qüvvələrinin ən saylı hərbi hissəsində xidmət edib. Nazim Hacıyev 2020-ci il sentyabrın 27-sində başlanan vətən müharibəsi zamanı Ağdərə və Suqovuşanın azadlığı uğrunda gedən döyüşlərdə könüllü olaraq iştirak edib. Nazim Hacıyev oktyabr ayının 14-də şəhid olub. Şamaxı rayonunun Şərədil kəndində dəfn olunub. Azərbaycan Prezidenti İlham Əliyevin müvafiq sərəncamlarına əsasən Nazim Hacıyev ölümündən sonra vətən uğrunda medalı və igidliyə görə medalı ilə təltif olunub.